Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa, artıq çevirmək vaxtıdır. Cümdələrdən özünüzdə kişi deyirsiniz, başınızı çatıb yazıya baxırsınız. Bu sinini bir ayır, bu yazı buradan sinin gəlir. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Qalx giləm ki, qalxmasın kulli vətən qiran qalar. Zalimə, kafirlərə, cahillərə doğran qalar. Alimə, ariflərə, adillərə zindan qalar. Ey Hüseyinci, qalx giləm, artıq oyanmaq vaxtıdır. Qırmızı qanə bugün, artıq boyanmaq vaxtıdır. Ey Hüseyinci, gəl bugün, artıq oyanmaq oyanmaq vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Gör necə zalim bugün ölkəmdə tüğyan eyləyir. Allaha, Peyğəmbərə, kafirlər üsyan eyləyir. Şiyəri köksün kəsib, sökməkdə fərman eyləyir. Ey Hüseyinci, qalx ginən, artıq oyanmaq vaxtıdır. Qırmızı pərçəmlərə artıq bürünmək vaxtıdır. Qırmızı pərçəmlərə artıq bürünmək vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Bil Hüseyin aşıqları illərlə əziyyət çəkdilər. Zalimə yol verməyib öz zanlarından keçdilər. Öz zanından keçdilər, zalimləri xor etdilər. Ey Hüseyin aşıqları, artıq ki qalxmaq vaxtıdır. Zalimin zülmün önündə bil ki durmaq vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyan oyanmaq vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Ey Hüseyinci, qəm yemə, çün rəhbərin vardır sənin. Rəhbərin Seyyid Əli, tək yavərin vardır sənin. Rəhbərin haqdır bilir, sən nə qəmin vardır sənin. Qalx ayağa, sən Hüseyində tut əli dəm rəhbərin. Eylə beyyət rəhbərə, çünki oyanmaq vaxtıdır. Rəhbərin hər əmrinə möhkəm dayanmaq vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Ey Hüseyinci, gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Gəl ki artıq vaxt çatıb, indi zuhur dövranıdır. Gəl qarış səndə bu meydan, kişilik meydanıdır. Ey imamını gözləyən
bayan kes gel kimin imamıdır. Rafiq artıq vaxt çatıb, gəl ki zuhur dövranıdır. Verməyə can varsa gəl, gəl mərdlərin dövranıdır. Verməyə can varsa gəl, gəl mərdlərin dövranıdır. Ey Hüsənci gəl bugün artıq oyanmaq vaxtıdır. Ey Hüsənci gəl bugün artıq oyanmaq vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır. Zalimin taxtın başa artıq çevirmək vaxtıdır.